Salam əziz dostlar, hər vaxtınız xeyirli olsun. Bugün zəlzələdən sonra verilən bir çox sualların cavabını istərdim ki, Quran-ı Kerim ayələri ilə cavablandırım. Zəlzələdə uşaqların günahı nədir? Niyə uşaqlar orada öldülər axı? Əziz dostlar, ölüm günahkarlar üçün deyil, ölüm haqdır. Və günahkar da, günahsız da, uşaq da, böyük də hamı öləcək. Və Quran-ı Kerimdə hər bir nəfs ölümü dadacaq ayəsi var. Ali İmran surəsi 185-ci ayə. Və mən bir sual vermək istəyirəm. Məgər bundan əvvəl ölən uşaqlar, xəstəlikdən, avtoqəzada həyatını itirən uşaqlar, onlar günahkar uşaqlar idilərmi? Əlbəttə ki, xeyr. Və bugün fitnə törədənlər, terror törədənlər, insan alveri ilə məşğul olanlar, insan orqanlarını satanlar, zina edənlər, atasını doğrayanlar, anasını küçəyə atanlar, bu cür keyfiyyətsiz binalar tikənlər, millətin haqqını yiyənlər bundan 20-30 il əvvəl körpə idilər, onlar da uşaq idilər. Və bugün körpələr dünyasını dəyişdi. Dinimiz baxımından körpə uşaqlar öldükdə birbaşa cənnətə gedirlər. Allah Taala onları cənnəti ilə mükafatlandırır. Amma o uşaqlar böyüyüb bu çirkab dolusu dünyada yaşasaydılar, onların cənnətə getmək ehtimalı çox az olardı. Çünki şeytan və nəfs insanlara həmişə pis işlər görməyi əmr edir, vəsvəsə verir. Keçək ikinci sualımıza. Allah bəla göndərməz, deyir bir çoxları. Quran-ı Kerim Ərəf surəsi 4-cü ayəyə baxaq. Yəni 7.4-cü ayə. Və zəlzələ də 7.4, 7.6, 7.9 bal gücündə olmuşdur. Gəlin 7.4-cü ayəyə baxaq. Biz neçə-neçə məmləkətləri məhv etdik. Beləcə əzabımız onlara gecə yaxud gündüz istirahat edərkən gəlmişdir. Və Allah Taala Quran-ı Kerimdə nə qədər tayfaları məhv etdiyindən söhbət açır. Nuh peyğəmbərin ümməti inkarçı oldu, kafir oldular, onları bir gəmi ilə həlak etdi Allah Taala. Lut peyğəmbərin qövmü, bir-biri ilə kifayətlənən kişilər var idi onun qövmündə. Üzr istəyirəm, bugünkü translar geylər kimi Allah Taala onları daşa çevirdi. Allah bəla lazım olanda göndərir və Allah lazım olanda bizi silkələyir. Və Allahın göndərdiyi bəla da onun rəhmətindəndir, bunu hər kəs bilsin. Və başqa bir sual çıxır ortaya. Allah yox, binalar öldürür. Bir çoxları bu cür deyir. Quran-ı Kerimdəki ayə ilə cavab vermək istəyirəm. Nəcm surəsi 43-44-cü ayə. Güldürən də, ağladan da Allahdır. Öldürən də, dirildən də Allahdır. Deməli, Allah istədiyini öldürər, istədiyini isə yaşaması üçün möhlət verər. Yaxşı, əgər binalar öldürürsə, bəs orada sağ qalan körpələr, sağ qalan insanlar niyə ölmədilər? Deməli, öldürən Allahdır və orada qalanların əcəli gəlmədiyi üçün sağ qaldılar. Bəlkə bir çoxları təsadüf deyəcək, İslam dinində təsadüf deyilən bir şey yoxdur ümumiyyətlə. Hər şey Allahın istəyi ilə baş verir. Və Quran-ı Kerimdən bir ayə daha oxuyum. Ərəf surəsi 34-cü ayə. Hər bir ümmətin bir əcəli vardır. Onların əcəli gəlib çatdığı zaman nə bir an geriyə qalır, nə də irəli keçə bilməzlər. Və bəli, nəticə çıxartmalıyıq. Nədən nəticə çıxartmalıyıq? İşləyərkən düzgün işləyək. Övladlarımıza haram pul aparmayaq. Bugün əgər binalar yıxılıbsa, burada mühəndislərin də günahı var. Nəticə çıxartmalıyıq ki, 100 kisə sement lazım olan bir yerə 50 kisə sement vurmamalıyıq. 200 metr armator lazımdırsa, ora 100 metr armator göndərməməliyik. Orada olan qalığı yeməməliyik. Düzgün olmalıyıq. Və Quran-ı Kerimdə bir ayə var. Başınıza gələn bütün müsibətlər öz etdiyiniz əməllər ucbatındandır. Hələ Allah çoxunu əff edər, bağışlayar. Əzizlərim, öz fikrimi bununla tamamlayayım ki,
İnsan övladı nə qədər möhkəm binalar tiksələr də, əgər Allah yıxmaq istəsə yıxar. Yəni insanın buna gücü çatmaz. Amma biz çalışmalıyıq ki, tutduğumuz vəzifədən asılı olmayaraq öz işimizi şərəflə yerinə yetirək. Əgər o binada mühəndisin səhvi varsa həqiqətən, o Allah qatında cavab verə bilməyəcək. Allah Taala hər birinizdən razı olsun. Yəqin ki, beyinlərdə formalaşan bir çox sualların cavabını mən verə bildim.